Аллилуйя. Сіздері Аллилуйя. саламлайырам, әзіз бачы қардашлар. Сіздері бұл гөзәл дейлі күнімдә көрмәйімі шағам. Таныры сізі хейр дуа берсін. Мән сізі бұл сөзләрі демек істейрам. Таныры сізләрі севір. О, әр күні үчін сізі күч берір. Тез-тез мәнім әйатында. Чәтін анлар олур. Сложная ситуация. Мен әр дәфә дуа әдәндә Рәб мәне һәр заман мөхкәмләндерер. Бу якынларда да бер әфтә бундан кава кызым бәх хәстәләр. Недавно, неделю назад, ади соғу деймейді. Сильно приболела моя дочь. Валидейлерім вазиеті нормал Обычная olduğunu дедилер. Как мне родители сказали, не это нормально. Білмірді, бу мәнім это обычно осенью всегда так и бывает. Но для меня это Нечі первый опыт. Özümü, я миним, не знал, как себя чувствовать, что делать. И мы решили, что в прошлом воскресенье мы останемся, чтобы никого не заразить. Никто не заболел. Ancak gözümde düşünürüm, а про себя думаю, kaldık. Зря мы остались дома, надо было все-таки пойти на служение. Базар günü biz evdeydik, gün ortamının ahvalı. Dома, yaxşı oldu. Ama şəmbi günü elə də yaxşı gördü. Çok pis özgürdü. Buna baxmayaraq, dirilmə günündə onun birdən əhvalı yaxşı oldu, gülümsəməyə başladı. Biz də onunla birlikdə sevindik. Mən o dəqiqə düşündüm, bu elə bir olmayıb. Onun üçün dua ediblər. Biz də ona görə dua etdik. Qızım da şəfa aldı. Qızım 2-3 gündür ki xəstə idi. Mən düşündüm, onun halı daha da pis olacaq. Lakin indi onun vəziyyəti daha yaxşıdır. Və mən düşündüm, Tanrı heç vaxt bizi tərk etmir. O həmişə bizim yanımızdadır. Hər zaman bizə kömək etməyə hazırdır. Zəbur 29-cu fəsil 11-ci ayədə deyilir. Rəb öz xalqına qüvvət verir. O xalqına firavanlıq və bərəkət verir. Amin. Mən bu sözləri oxuyanda düşündüm. İndiki zamanda bütün dünyada narahatçılıq var, insanlarda şəxsi problemlər də var. Lakin Tanrı bizə sıx və rahatlıq verir. Bizi xeyir dualandırır. Bu, onun sevgisini və qayğısını göstərir. Biz onun qayğısını və sevgisini hər dəfə görürük. Məsəl demək istəyirəm ki, bacı qardaşlar, Он благословляет нас. Сіз Рәббің мүдафиәсі алдыңыз. Поставляет свою защиту. И мы чувствуем его любовь и заботу. Бу günləri də elə. Я хочу вам сказать, что вы под защитой Господа, братья и сестры. И сейчас мы не просто так пришли. Я не думаю, что сегодня кто-то просто так пришел. Мы пришли сюда, чтобы получить ту любовь. И те слова ободрения, которые мы ждем от нашего Господа. Давайте мы тоже прославим нашего Господа, наши помолвки. Встанем и помолимся. Господь, слава и хвала Тебе. Господь, мы благодарим Тебя. Благодарим Тебя за сегодняшний день, Иисус. Спасибо Тебе за эту возможность, что мы можем собираться здесь, Господь. Спасибо Тебе, Господь, что Ты благословляешь нас на каждый день. Прошу Тебя, благослови сегодняшнее служение. Благослови всех, кто пришел сегодня на служение, Господь. Господь, наполни каждого, наполни Духом Святым это место, Господь. Мы, Господь, будем прославлять Тебя, Господь. Пожалуйста, наполни Духом Твоим, Святым, это место, Господь. Благослови каждого, кто придет, Господь, сегодня, Господь. Мы вверяем весь ход служения в Твои руки. Но мы за все благодарим. Великий и чудный Бог, Отец, Сын и Дух Святой. Аминь. Многие люди считают, что Господь далеко на небесах. Он очень далек от нас. Но, братья и сестры, Господь близок к нам. Господь рядом с нами. И знаете, что мы можем сделать для Господа? Что мы можем сделать для Бога? Есть кое-что, что каждый из нас может сделать для Него сейчас, в сию минуту. Это принести Ему хвалу. Это мы можем сделать. Это в нашей силе.
воздать Ему славу, прославить Его, поклониться Ему, воспеть Ему. Поэтому давайте сейчас все вместе, единым сердцем, единым голосом прославим того, кто достоин. Аминь. Собрались здесь пред Тобою, наш Бог. Мы пришли сегодня к Тебе, Господь, чтобы славить Тебя, чтобы поклоняться Тебе, Господь, чтобы услышать Твои слова, Господь, чтобы Твои слова изменяли наши жизни, Иисус. Слава Тебе, честь и хвала. Мы будем петь Тебе еще, Господь, и еще прославлять Тебя, потому что Ты достоин. Аллилуйя. Аминь. Будем я дам, я не дам ты, мне не дам ты.
Müqəddəssən Rəbbimiz. Biz sənin adını ucaltmaq istəyirik və biz bu yerdə toplaşıb sənin müqəddəs adını ucaldırıq. Sən sözünü eşitmək istəyirik Rəbbimiz. Danış bizlə. Rəbbimiz, biz sənin yolunu seçmişik və sən bizə kömək elə ki, biz o yoldan dönməyə Rəbbimiz. Biz öz həyatımızı sənə etibar edirik. Святой
святость и покой, несовершенный мир Христа из верхней неземной, мой Господь. Аллилуйя, мой Господь, мой Господь. Аллилуйя, мой Господь, мой Господь. Аллилуйя, мой Господь. Прекрасный город золотой, вижу я, там ангелов хор неземной, там дивный шум дождя, там слава Божья так сильна, и свет ее велик, кристально чистая река, и акция чудный. Господь, я жду тебя, наш искупитель, Бог живой, во славе Он грядет, чертоги царские с собой, невесту вознесет, мой Господь. Аллилуйя, мой Господь. Ты Бог, Отец добра, принес ты радость и любовь, сияние дня во тьме. Ты разорвал все цепи зла и дал свободу мне. Все ангелы поют тебе, Бог чудес, ты царь царей здесь на земле и властелин небес. Сравнится, кто с тобой, Отец, нет равного тебе. Бог вечности, ты мой Творец, твой Дух живет во мне. Слава Тебе, хвала Тебе и наше поклонение. Мы ждем встречи с Тобой, наш любимый Господь Иисус Христос. Мы славим имя Твое. Помоги дождаться. Помоги быть чистыми и непорочными, Господь, чтобы встретить Тебя, чтобы посмотреть Твои глаза, Господь, возрадоваться во спасение. Слава Тебе, наш Господь, слава. Гряди, Господи Иисусе, гряди. Мы ждем Тебя, Господь. Мы поклоняемся Тебе одному, живому Богу. Отцу, Сыну и Святому Духу.
Аминь. Не присаживайся, братья и сестры. Давайте помолимся за нашу девочку. Сейчас это будет проходить служение. И Бог благословит их. Молодец какая. Да. Аминь. Аллилуйя. Слава и хвала Тебе, Господь. Мы благодарим, Господь, детей, Господь. И мы просим, чтобы Ты благословил их, Господь. Сейчас будет проходить для них служение внизу. Прошу Тебя, благослови служителей, Господь. Дай им слово, Господь. Также касайся их, наполняй, Господь. Держи их за правую руку, Господь. Мы меряем наши дети Тебе, Иисус, Господь. Мы просим, Господь, чтобы Ты хранил и оберегал их везде, Господь, куда бы ни шли, Господь. Наполняй их, Господь, своим присутствием, Господи. Но мы за все благодарим. Меняем весь ход служения Твоей руки. Отец, Сын и Дух Святой. Аминь. Salamlayıram. Rəbbi lütfü və üstünlüyü hər birinizdə olsun. Rəbbə hər şeyə görə şükürlər olsun. Bu günləri çox gözəl deyilmə günüdür. Biz birlikdə rəbbə və həm də bir-birimizdə ünsiyyətdə olacaq. Qoy rəbb xeyir dua versin. Bu günləri qonaq deyil. Öz evində olan xeyir dualı qardaşımız Valodya buradadır. Mən onu çoxdandan tanıyıram. O, mənim üçün ruhani inkişafımda, xidmətində xeyirdə olub. Mən onu aramızda görməyə çox şadam. Onun haqqında, onun bir daha bizimlə olması bir möcüzədir. Rəbbə hər şey görə şükürlər olsun. O indi buradadır, bizimlə birlikdə Rəbbi izzətləndirəcək. Bu yerdə xidmət edəcək. Qoy Rəbb bu vaxtı xeyir dualandırsın, ürəklərinizi açın. Qoy Rəbb qardaşımız vasitəsilə sizə xeyir dualandırsın. Amin. Mənim adım Valodiyadır, mən Belarusiyadan gəlmişəm. Bu günləri Tanrı yaratdı. Şadlanaq onun adına. Yanına gelirim, alkışla mecizen seni büyüktür, mehabetin güçlüdür. Sen ucasan, sen güzel, sen ucasan, sana benzeyen yoktur. Mən anamdan soruşdum. Ana, sən mənim adımı nə üçün Valodiya adlandırdın? Mənim adımı Leonid Yakubovich də qoyulardır. Mən əlbəttə ki, anamla zarafat etdim. Anam deyir, oğlum, sən aprelin 22-ci doğuldun. Vladimir İliç Leninin ad günüdür. Ona görə də sənin adını Valodiya qoydum. İndiki vaxtda uşaqlardan Leninin kim olduğunu soruşanda belə deyirlər. O hindlidir. Siz niyə belə düşünürsünüz? Çünki onu rəhbər adlandırırlar. O da çadırlarda yaşayır. Biz Leninin kim olduğunu
olduğunu yaxşı bilirik. Mənim valideynlərim də bir çoxları kimi Allahsız yaşayırlar. Mən səhər oyananda həyatımızda belə bir şuar yazılırdı. Bizim məqsədimiz kommunizmdir. Əmək, may, uşaqlıqdan bu şuarlarla büyüdür. Böyəndən sonra anam mənə dedi. Oğlum, gəl musiqi çox. Təmiz işdir, toz torpaq içində olmayacaqsan. Gecə növbəsinə getməyəcəksən. Anam məni musiqi məktəbinə getməyə dilə tutdu. Mən musiqi məktəbində əlaçı oldum. Kreditlə mənə fortepiano da aldılar. Bacımı da skripka göndərdilər. Mənim yazıq valideynlərim uşaqları yedizdirib kreditləri ödəmək üçün gecə gündüz işləyirdilər. Heç nə dəyişmir. Valideynlərimə mənim üçün digər şey görə minnətdaram. Mən Soligor şəhərində yaşayıram. Orada duz dağları, o süni dağları, Belarusiyada o dağların şöhrəti var. Orada bir neçə duz kombinatları var. Orada düz hasil ediblər. Mineral gübrələri tarlalara səpiblər. Ona görə də bizdə dadlı pomidor və kartof var. Перерабатываться на несколько шахтёрлар Солигорста минимум 500 доллар и в минеральные удобрения. Альбетте, ки чё плолан ерда, гулдулар доллар. Вы высыпаете на поля, мафия, поэтому вкусная картошечка, помидорчики у вас. Доллар. Всё, и потому что много идёт вот из месторождения, которое находится в Беларуси. И знаете, когда большие заработки, то есть шахтёр у нас Володя, получает где-то 1000-1000 в долларах переводить. Когда большие деньги, там и бандиты, там и наркотики, там и mənə hörmət etsinlər deyə gərək onlar kim olur. Başa düşürəm ki, gənc oğlanın düşməsinə səbəb siqaret deyil. Bir şişə pivə də deyil. Əsas odur ki, uşaqlarımız kimə bənzəmək istəyir. Onlar üçün nümunə kimdir? Mənim üçün həyatdakı uşaqlar nümunə idi. Mən onlar kimi giyinib danışmaq istəyirdim. Ona görə mənim həyatımda polis və dostlarımla məktəb və həyatda problemlərim oldu. А начинается с того, кому подражают ваши дети. Кому они подражают. Кто для Mən evə gələn kimi atam Reməni götürüb üstümə düşürdü. Mənim bədənimin bir yerində R-vitamini, yəni Remin vitamini yeri qalırdı. Sizlərdən bəzilərimiz güldünüz. Deməli, bu da sizə tanışdır. Vitamin R uşaqlar üçün çox faydalıdır. Такие проблемы ему создаю. Мен düşünürəm ki, sizin üçün də faydalı olub. Я не понимал, при чём тут сидр, его казан, но... İnsanlar nə görürsən, nə üçün belə yaranırlar. Мен atanama kulaq astırdım. Витамина этого R, витамина ремнявых. Onların istədiklərini yerinə yetirirdim. Yaxşı şeyləri nə idi, necə edin, bilmirdim. Ancaq pis şeyləri yaxşı bilirdim. İstəməsəm deyirdim. Mən o da Məsih haqqında bilmirdim. Müjdəni işitmişim. Sonra kəlamı oxuyanda başa düşdüm. Onu edən mən deyiləm. Mən də olan günah edir. Hər bir birimizdə nəsə var. Biz istəməsək də onu edirik. Mən onda bu şeyləri başa düşə bilmirdim. Lakin mənim anam, xüsusi anam, o həyətdə məni başa salıb yönəldirdi. Anam da hər bir söz üçün atalar sözləri deyim var. Hətta mənə bağışladığı fincanın üstündə belə sözlər yazır. İşini bitirdinsə, cəsarətlə gez. Mən bir dəfə evə içkini aldım gəldim. Atamın əlləri yerə düşərək dedi. Oğlum, sən belə sürətlə hara kimi gedəcəksən? Anam ağlayaraq dedi. Qoz belə qəbir düzəldər. Mən xatırlayıram. Uşaqlıqdan anam bu sözləri deyirdi mənə hər zaman, eşitmişəm. Ailədə mütləq bir dənə pis olur. Mən musiqi məktəbində əlaçı idim, xokkeyçi idim, Minsk vilayətində xokkeyli məşğul olurdum, qapçı idim. Mənim kariyerim xokkeyçi kimi fəaliyyət göstərirdi. Lakin dostlarım ucbatında, valideynlərimin bir əlaçı qaldı. Məni əskərliyə göndərdilər. Əskərlik yolu dəyişdirəcək deyə düşündülər. Mən Minsk şəhərində əskərliyə getdim. Orada hərbi xidmət vardı. Mən orada əskərlik xidmətini yerinə yetirdim.
Mənə elə gəlirdi ki, hər şey elə belə də davam edəcək. Mən əskərlikdə də bəzi psixoloji qidalardan istifadə edirdim. Günlərin birində bizi qatara mindirib dedilər. Siz cənub tərəfə gedəcəksiniz. Mən anama zəng vurub dedi, ana, burada hava çox soyuqdur, biz indi cənuba gedirik, biraz qızışar orada. Mən ox bilmirdim ki, Rostov-na-Donuda qatar yolu dəyişəcək. Biz Çeçenistana, sonra da Dağıstana keçdik. Oradan da Azərbaycana keçdik. Qatar, İran, Türkiyə və Ermənistan sərhəddində dayandı. 19 yaşında Naxçıvana düşdüm. Orada bəzi incəliklər var. Ləhcə də başqa idi. Bizim ilk rastlaşdığımız mühasirə idi. Culfada da oldu. Biz qatarda başqa hissəyə gedirdik. Bizə deyirlər yeri uzanır. Mən də şey başa düşə bilmədim. Deyirdim, Azərbaycanda nə qəribə qatarlar var. Pəncərlərdə heç şişə də yox. Erməniləri görürdüm, əllərində tüfəngi tutub bizə tərəf tuşlamışdılar. Onlar bir an içində hər birimizi öldürə bilərdilər. Xatırlayıram, bir hərbi hissəyə gedəndə yolda biri daxil oldu. Əyninizdə olanı çıxardım. Orada təzə gələnlər də vardı. Sizə yenisini verəcəklər. Mən də Soligorskdan gəlmişəm axı. O insana yaxınlaşıb deyirəm. Sən nə deyirsən belə, otur aşağı. O da bıçağı mənə tərəf necə tuşladısa, bıçaq qaburğanın arasına keçdi. Mən də xokkeyçiyəm, qapıçıyam. Zərbədən tez qaçsam da, baxıb gördüm ki, artıq dikildi. Həyatım kinolenti kimi gözümün qabağından keçdi. Siz fikir vermişsinizmi? Ölüm gələndə həyatı dəyərləndirirsən. 2 il bundan qabaq mənim anamın süd bəzlərində şiş tapılmışdı. Mən anama dedim, ana, ata ilə necə tanış oldun? Necə onu sevdin? Bu haqda mənə danış. Cavan olanda sənin məşğuliyyətin nə idi? Anamı dəyərləndirməyə başladım. Onunla vaxt keçirmək istədim. Başa düşdüm ki, anam da xalam kimi bu dünyadan keçəcək. Onda çox dəhşətli metastaziya vardı. Burada da beləcə həyatım kino lenti kimi keçirdi. Bıçağı götürüb dedi, qalsın gələn dəfə, mən səninlə bir də görürsəm, səni mütləq öldürəcəm. Bu sözləri deyib getdi, hər kəs mənə qəhrəman çoxdurdu və o insanın tərəfini tutmuşdu. Əlim əyaxı isə əsirdi. Ölüm məndən yan keçdi. 19 yaşında müharibənin nə olduğunu datdım. Birlikdə yemək yediyi bir oğlan vardı. Mən ondan soruşdum. Sənin kimin var? Anamdan başqa heç kimim yoxdur, dedi. O Krasnodardan idi. Güllə onbaşını yarıb keçmişdi. Qan hər yeri götürmüşdü. Beyni dağılıb tökülmüşdü. Saçı da yapışmışdı divara. Bilirsinizmi, bu döyüş filmiyə də kompüter oyunu deyil, bu reallıqdır. Ən dəhşətlisi 3 gündən sonra oldu. Mən zabitin qarşısına çıxıb dedim, axı siz insansız, tabut tapın. Onu tabutun içinə qoyub anasının yanına evinə göndərin. Bilirsiniz, hamı səhlənkarcasına yanaşırdı. Biz belə bir dövrdə yaşayırıq, kəlam da deyil. Pislər, pis əməllərini pisliklə edirlər. Bilirsiniz, bu sanki konfeti oxşayır. Azərbaycanda konfeti sevirlər, çayı konfet içirlər. Bu dünyada konfetə bənzir. Baxırsan ki, hər şey yaxşı görünür. Lakin sən bu dünya baş vuranda başa düşürsən ki, burada İdris adlı başqa bir şəxsiyyət də var. Onun fərqli adları var. İblis, şeytan, cin. Ona sən evin, maşının, pulun lazım deyil. Bəs İblisə nə lazımdır? İblisə sənin qəlbin lazımdır. Kəlamda onun sonluğu yazılır. O da bu haqda bilir. Biz əvvəldən kitabı oxuyuruq. İsraildə isə axırdan oxuyurlar. Əvvələ baxanda kəlamda Tanrının cənnət yaratması haqqında yazılır. Lakin sonradan kəlamın ortalarında insanların günah edəcək cəhənnəmə düşdüyünü görürük. Kəlamın axırında isə Tanrının insanları İsa Məsih vasitəsilə cənnətə qəbul etdiyini görürük. Şeytan bizə başqa şeyləri də göstərir. Mən Naxçıvanda hər gecə yatanda düşünürdüm. Görürsən, mən buradan salamat çıxacağım. Çünki televizorda xəbərlərdə Naxçıvanın İranın tərkibinə daxil olacağı deyilirdi.
я думал, останусь я живой. Әгер Нахчыван, Ирандар бәткісі, бәс біз совет ордысы неге олары? Я думаю, а куда ж мы с советской армией денемся? Бұ тараптан да ерменлер да бомбардыдылар. Бәс біз неге олары? И тут я смотрю, Орда скорпионын олдығыны білдім, сарлы хәстәлігіне кедәфә тұтылды. Һәркес бұ хәстәлігін кияр үшіне кедәр тәлікәлі олдығыны яқшы білер. Мен мұғарбәнің олдығыны білдім. Нахчыванда бүтін әскерлер қашынырдылар. Біз аңыз қашынырдық, бізді біз барды. Мен біті өлдірмек үшін ұтақтарыдым. О да yok idi. Бәзі зәрәрлі хәшаратлар үзәрімізді гәзіп, дәрімізді белі қопарырдылар. О да ирін олырды. Мен başa düştüm ki, yer üzerinde olan cehenneme düşmüşəm. Мен cehennem barəсində öz təyinatımı sizə demək istəyirəm. Cehennem, məhəbbət olmayan yerdir. Знаете, я вам хочу сказать свое определение ада. Послушайте, ад – это место, где нету любви. Этрафында insanlar helak olur. Ад – это место, где нету любви. И я вот попал Yadımda в такую ситуацию. Yadımdadır, tüfəklə çıxıram. Özüm də yoxlayam. İki nəfər də mən yatdığım vaxtı məni müdafiə edin. Qoruyub saxlayırlar. Əgər gürcü sabit olmasaydı, mənim mən nə olardı, mən bilmirəm. O qor şəhərindən idi. Mən bu insanı ömrünün axırına kimi yadda saxlayıram. O deyir ki, iki nəfər tüfəngi sənə tuşlamışdı. Yoxul əsgər görmüşlər. Mən də onlarla gürcü aksentində danışdığım üçün onlar qorxdular məndən çəkildim. Yatanda mənə ağlamaq tuturdu. Я хотел плакать. Сах калачам, я думал, выживу. Я останусь живым. Знаете, сах сколько людей сегодня? Порой. Инки заманда на кадр инсанлар бу гюнеши. Гюзел хаваны гördükләре халда. Беле елиде яшамак истәмәдем. Бузовнада, Азербайджанда. Ve hem de başka ülkelerde ne kadar insanlar öz geleceklerini görmürler. Onların geleceğe ümitleri bile yoktur. Biz bu günleri süt hakkında işledik. İnsanlarda ise süt yoktur. Ben de Azerbaycan'da olanda böyleydim. Lakin mən Məriyəm adlı bir Azərbaycanlı qadını hər dəfə xatırlayıram. Mən Azərbaycanı nə üçün sevirəm? O qadın Naxçıvanda hər dəfə məni çağırırdı. Mən sabit şəhərçiliyinə gəldim. Biz musiqiçiləri bir yerə toplayırdılar. Dəf mərasim üçün bizləri toplayırdılar. Biz əskərləri basdırırdıq. O qadın da hər dəfə məni çağırırdı. Ay bala, bura gəl, çay içirsən. O mənə çay və dadlı konfetlər verirdi. Mən çay az içirdim. Əsas o konfetləri yiyirdi. Bu Azərbaycanlı nənə mənə öz məhəbbəti göstərirdi. Tanrı bir dəfə sağda və salda oturanlara deyəcək, mən ac idim, geyimə ehtiyacım vardı. Qərib idim. Siz ən kiçikləri nə etdiniz? Mən həmişə ən kiçik qardaş yahudiləri sanırdım. Balaca uşaqları düşünürdüm. Kisəyə yeni gələnləri düşünürdüm. Maraqlısı odur ki, insanlar deyəcəklər, biz səni nə vaxt gördük? Onların həyat tərzi belə idi. Ac insanı görüb yemək verdilər. Ona geyim verdilər. Bir neçə ad var ki, Onlar mənim yaddaşımda həkk olunur. Yaşar qurbanır. Təliz qasar. Onlar mənə həmşə kömək edirdilər. Mən Azərbaycan musiqisini sevdim. Muğamın nə olduğunu bilmirdi. Onlar oxuyanda mən heyran oldum. Özüm də oxumağa başladım. Но когда они начали петь, я в восторге был. Я помню, тоже запел. Айрлик саната бильмира. Айрлик мамызы оқмаға башладым. Атадан, ананадан, доғмалардан айрлы düşürsəm. Айрлик мамызы сөздәрі беледі. Мен Пәрвіз Қасымовда хатырлыйрам. О мене дейір, гәл дәфіз мәрасим үчін махам чалмақ лазымды. Мен ону дейірам, сән мене нотлары яз. О мене нотла дейір, музикіні ешідерек, дуярак чалмақ өйрәм. Бу Азербайджан Azərbaycanlar mənim həyatımda öz izini bıraxdı. Tanrı mənim qarşıma belə insanları göndərdi. Günlərin birində mühasirə götürüldü. Biri mənim yanıma gəlib dedi, Sevin, sənə məktub var.
Однажды блокада была снята, пришел поезд на Хичеване. И мне сказали, бульбаш радость. Мен кағызын üzerinde göz yaşları gördüm. Нас назвали потому что мы любим бульбуль и картошку. Беларусь-то она мерахлыярах мектуб yazdı. У кого-то из вас Orada böyle sözler yazılmıştı. Бульбашские. И вот я получил этот листок, и я увидел какие-то круглые Мен телевизор vasıtasıyla orada nelerin baş verdiğini görürüm. Далекая Белоруссия, туда, в Азербайджан, моя мама писала письмо. Мен кисея гитмея башнадым. Слезы падали на этот листок. Orada sana göre dua Там были такие слова, сынок, я переживаю за тебя. Sen de Tanrı'ya müracaat et. Я вижу по телевидению, что там происходит. Мектубун sonunda kısaca olarak сынок, dua da yazılmıştı. Сынок, я начал ходить молиться за тебя. Sen de mi İsa sözünün manası, хыласкер demektir. В конце письма Юнала, была короткая молитва Иисуса Христа. Оказывается, имя Иисус, Onlar şekil değiller. Оно переводится «спаситель». А если быть точным, греки и не выговаривали чейше, Biz ise поэтому değil. Они говорят, Biz ise евреи değil, говорят шеки, Yeshua а мы говорим сики. Мы говорим Иисус, Иса, они говорят Yeshua. Böyle çıkır ki İsa'da kağıttan ibarettir. И мы выговаривали эти, мы говорим суббота, они говорят шаббат. И вот получается, что имя Иисуса состоит из двух имен. Первое имя – это имя Бога. Второе – Шуа, Иисус, это переводится спасение. То есть, когда Günahsız мы говорим уже Иисус, мы уже говорим, что Бог спасающий. То есть, оказывается, моя мама Oysa молилась тому, кто однажды висел на кресте, смотрел на людей, которые... Onları bağışla. Plivali Çünkü onlar ne ettiklerini bilmirler. Ben bakırdım ki Ruslar boyunlarında kaç geldiler. Bir defa o kaçın dikkat yapardı. İnsanların üzerinde sümük ve baş skeleti var. Отец, прости, не знаю, что делать. Piratların bayrağında da sümük ve baş skeleti var. Kaçın üzerinde de onu görüp düşündüm. Я однажды увидел, что на крестике внизу под ногами нарисован череп и кость. У дивизии мертвая голова эсэсовская. У них на этих фуражках череп и кость. У пиратов пиратские флаги. Череп и кости. И там череп и кости. Я задумался, почему. Оказалось, та гора, на которой стоял крест, она называется Голгофа. То есть переводится череп. Лобное место. Оказывается, там похоронена, да. Sen ise onu başından vuracaksın. Похоронена голова гоня. İsa çarmıhta ölse de ölüme galip geldi. А ты будешь поражать Ölülerden diri. Оказывается, он Onun adı хлас eden Tanrı'dır. Умер на кресте, но он Hiç kim günahları bağışlayabilmez, şefa verebilmez, dirilde bilmez. İsa ise bütün bunları edebilir. Ana mektupta yazdı, oğlum, İsa'ya müracaat edin. Kısaca olarak İsa dua etmeyi yapmıştı. Sen deme, ona göre beni kesip doğramadılar, güllelemediler. Ben izin karşısına sakta, salama dayanmışam. Tanrı ona göre beni Meryem neneni, Yaşar Kurbanovu, Ferviz Esenov'u göndermişti. Tanrı bu dünyanı ile sevdi, göz vahid oğlunu kurban verdi. Bu hiçbir insan helak olmasın. Her bir insanın ebedi hayatı olsun. Milliyetinden çeksinden boynuna nasıl olmayarak Tanrı herkese ebedi hayatı bahşediyor. Ben indi sizin karşısında sağ salamat dayanmışam. Ben indi sizin evlatlarınıza göre dua etmek istiyorum. Ola bilsin ki benim kimi sizin evlatlarınız kan dökülen yerdedir. Müharibədədir. Ola bilsin ki sizin evlatlarınız günahdadır. Sərxoşluq edirlər, narkomandılar. Bəlkə övladlarınız sizə belə sözlər deyirlər. Ana bəsdir. Artıq özü Allahınla zəhləmi tökmüsən. Bəlkə belə yaşamaq istəyirlər. Mən də sizin övladlarınıza görə dua etmək istəyirəm. O dualara cavab verəndir. Azərbaycan hara, Belarusiya hara. Ancaq Tanrı mənim anamın dualarını eşitdi. Mən də sizinlə birlikdə dua etmək istəyirəm. Ola bilsin ki, siz deyərsiniz ki, Valodi nə qədər dua etmək olar? Biz çox dua etmişik. Ya da mənim anam kimi deyərsiniz. Qozbeli qəbir düzəldər. Ailədə mütləq kimsə pis olur. Kəlamda isə belə sözlər deyil. Gənclər də taqətdən düşür, zəifləyərək yıxılır. Lakin sonra belə sözlər deyilir. Rəbbə güvənənlər isə yeni qüvvət alar. Qana daşıb yüksəklərə uçar. Tanrıda cavab var. Çünki Tanrının lütfü insanları tövbəyə gətirib çıxardır. Tanrı sənə
əllərə xidmət üçün verir. Sən əllərini göylərə, gözlərini isə dağlara dikəsən, adam sənə kömək gələcək. Bizim köməyimiz Rəbdəndir. Ola bilər ki, sən nə vaxtsa öz oğlun üçün belə sözlər deyirsən. Səni görüm öləsən. Sən necə də tupoy, axmaq, səfəksən. Mənim oğlum birinci sinifə Azərbaycanda getdi. Biz Moskva prospektində yaşayırdı. İkinci oğlum Əfəndiyev xəstəxanasında dünyaya gəldi. Mən özüm də Azərbaycanda yaşamışam. Ata-anaların hisli halda övladlarına dediyi sözləri eşitmişəm. Ay faş, sən haralarda veylənmişsən. O qızda sonda həqiqətən də belə oldu. Mən sizinə dua etmək istəyirəm. Bəlkə siz də öz uşaqlarınızda belə sözlər demişsiniz. İndi duada Rəbdən üzr istəyir. Mən Markın hesabını oxuyanda orada müjdəçi deyir. İsa'nın yanına uşaqları gətirir. İsa deyir, uşaqları yanıma gəlməsinə mane olmayın. İsa uşaqların onun yanına gəlməsini istəyir. Bəzən biz uşaqları məcbur edirik. Kəlam oxur, dua et. Onlar da belə baxırlar. Biz kitab oxuyuruq mu? Dua edirikmi? Biz uşaqlarımızın yaxşı sözlər deməsini istəyirik. Onlar isə bizə baxır. Biz özümüzü necə aparırıq? Kimsə zəng vurur. Sən uşağına deyirsən, ona de ki, mən evdə yoxam. Sonra uşaqlar yalan danışanda biz təəccüblənməyə başlayırıq. Görürsən, bunlar nə üçün yalan danışırlar? İsa'nın yanına uşaqları gətirəndə mən düşünürdüm ki, yəqin ki, o hər dəfə onları xeyir dualandırırdı. Lakin həmin yeri diqqətlə oxuyanda gördüm ki, orada belə sözlər yazır. İsa uşaqlara toxunsun deyə onun yanına gətirdi. İsa ölmüş oğluna toxunanda hər kəsin gözü önündə oğlan dirildi. İsa körə toxunanda o görməyə başladı. İflic olan insana toxunanda o gəzməyə başladı. İsa bizim övladlarımıza toxunsa, ona çox şey demək lazım deyil. Onlar uşaqları İsa'nın yanına gətirdikləri zaman, qoy ona toxunsun. Mən oxuduqca heyrətlənirdim. İsa şagirdlərə acıqlandı. Mən həmişə İsa'nı xeyirxah, mehriban kimi təsəvvür edirdim. Burada isə İsa acıqlandı yazılır. O dindar insanlara acıqlandı. Onlar insanlara hansısa adətləri etməyə məcbur edirdilər, ya da dünyəvi insanlara acıqlandı. Kimlər ki, pis işlər görürdülər. Lakin burada deyilir, o şagirdlərinə acıqlandı. Mən onu acıqlanmış halda təsəvvür edirəm. O nə üçün qəzəbləndir? O şagirdlərinə deyilsin, uşaqları yanına gəlməsinə mani olursunuz. Sən demə, biz uşaqlarımızı nəzarətdə saxlayaraq İsa'nı acıqlandıra bilərik. Sizin rəftarınız onlara mani ola bilir. Mənim oğlum burada birinci sinifə getdi. Günlərin birində o özünü yaxşı aparmadı. Anası da acıqlandı. Mən də onun üzünə möhkəm bir şillə vurdum. Biz əsgərlikdə növbədə dayananda yatmaq istəyirik. Əsgər yatır. Hərbi xidmətdə davam edir. Mən də biraz yatmaq istədim. Biz səhhətdik. Orada bir əsgər öz papağında iki yemək verirdi. İki yemək yiyəndə zabit papağı idi. İtin başına vururdu. Əsgər növbədə yatanda. Elə də əhəmiyyət verir. Lakin zabit gələn kimi it hürməyə başlayırdım. Əsgər də o dəqiqə oyanın yerini tuturdu.
брал и кормил собак перед в своей пилотке, в своей шапке. А когда и когда кормит собаку, hemen ellede onları şileliyoruz. Ahı o özünü pis yapar. Soldat şol, приходил, собака не реагировала. Anasına hürmet etmedi. Ona göre de şileydi. Собака начинала рычать и... Lakin sen oğlum benim yanıma gelmeye mani. Все нормально. И знаете, и вот так и ben Anton'a yakınlaşıp dedim. Этой рукой, которой мы гладили, Antoşa, обнимали свои дети. Beni bağışla. Своих. Мен газабледим. Ну он же плохо себя вел. Он же не мен уважал. Он же не уважал мать. Вот и на тебе. Но ты попросил своему сыну приходить ко мне. Бу харекет этмек албетте ки меним учин эле де асан дейди. Не разобрался и как-то садал. Оглуму, кызыну янына гелди. Я подошел к Антону и сказал, Антоша, прости меня. Антону инде 33 яшы вар. Я вот это... Прости меня, я не должен был так Меним делать. Yoldaşım. Я попросил у него прощения. Аллах, ну, знаете, это мне не было сделать, подойти к сыну, к дочери, попросить прощения. Антон, Антон уже сейчас 33 года. И кто-то из вас знает, что Алла похоронила своего первого мужа, он погиб в автокатастрофе, и Антон от первого брака. Он мой, я очень люблю. Но ему сейчас 33 года. У него уже двое детей. Bir gün bundan qabaq. Он меня папой называет. Знаете, что важно? Оглум Ваня, оглу олды. Что позавчера у меня родился внук. Ваня, да он одно Володя был. Иди ер üzerinde iki Володя Якубович var. Мен и менім неве. Мен övladlarımızın neye ihtiyaç olduğunu yaxşı başa düşdüm. İnsanın yanına uşaqları gətirdim. Что? Наши дети. Знаете, в чём нуждаются? Когда Иисусу приносили, приводили детей. О хидмәтчиләрә аҗыкланарак. Он говорит: "Вы пар Siz bəzən uşaqlarınızı mənim yanıma gəlməsinə mane olursunuz. İsus rəssirdil. O valideynlərə qəzəbləndi. No, znaete, что ещё? Orada kəlamda belə yazır. İsa uşaqları qucaqladı. Abnyal deti. Yalnız ondan sonra onlara xeyir dua verdi. Uşaqlarımızın qoynumuzda əzdəməyə ehtiyacları var. Yoxsa belə etmək düzgündür. Ona etmə, bunu etmək olmaz deyir. Ora getmə, bura getmə. İsa isə heç nə demədən onları qucaqlayaraq xeyir dualadı. Uşaqların buna ehtiyacları var. Mən uşaqlardan üzr istədim. Sonra da İsa'dan üzr istədim. Uşaqları məktəbə gedəndə mən onlarla birlikdə dua edirdim. Uşaqlar atanın duası ilə yatırdılar. Səhər məktəbə gedəndə mən çalışırdım tez oyanım. Onların çarpayısına dayanıb dua edərdim. 98-ci ildə Allah hamı. Bakıda qızımız dünyaya gəldi. Qızın olduğunu işləndə Allah uğuşunu belə etirdi. Mən qızımın olmasını çox arzulayırdım. Çox istəyirdim. Mən onu qıcaqlayıb əzdiyib öpürdüm. Nasiyanın 24 yaşı var. Mən burada olanda onun ad günüdür. O indi gimnaziyada ingilis dilindən dərs deyir. Nasiyada Çin dilini də öyrənir. Ona görə də onu Çinə göndərmişlər. Az-maz Çin dilini bildiyi üçün onu sevinçlə gimnaziyaya götürdülər. Она преподает английский язык. Обрёл ланарым эвлянем. Настя все хэлэ эрэк. И Настя учила китайский за то, что она лучше в китайском языке. Её примировали поездки в Китай. И она была в китайский за то, что она знает немножко Ушахлар китайский. Ушахлар да бизи с радостью взяли в гимназию. Я заметил, когда мы обнимаем детей, любим детей. Настя только замужем, что все женаты. И вот мы любим детей, обнимаем детей. Мы потом видим, o 2 ildir bu xəstəliklə yaşayır. Дети отвечают нам это. Onun sinəsinə əməliyyat etdirirlər. Hər gün eritrazol dərmanı içir. Она уже 2 года. Mən 3 aydan bir onu müayinə aparıram. Sonuncu dəfə müayinə zamanı mənə dedilər ki, vəziyyət müsbətdir. Şiş olduğu yerdə qalır. Но что интересно, nə vaxtsa anam mənim üçün dua etmişdi. İndi isə mən onun üçün dua edirəm. Mən onu çox sevirəm. Anama qulluq edirəm, onun qayğısına qalıram. Bu şeylər nə üçün belə baş verir? Mənim çox yaxşı ailəm var. Çünki günlərin birində mənim həyatıma İsa gəldi. O insanları xilas edir. Mən bir dəfə ona qulaq asmaq istədim.
O mənim üçün anamın dilədiyi kimi Naxçıvanda olanda da artıq şeylər vardı. Mən bu cür yaxşı insanlarla tanış oldum. Qonaqpərvərinizə görə sizə minnətdarım. Azərə, Konstantinə görə çox minnətdarım. Sürən onlar mənə elə qonaqlıq verdilər ki, məni elə qəbul edib xidmət etdilər ki, mən onlara görə çox minnətdarım. Amma bizdə ilahi oxuyur. И я вот очень благодарен ее, знаете, что так произошло, Ваня саксофонда чалар. Мы с деда 3 yaşından ilahi oxuyuruq. Biz hamımız beləcə birlikdə ilahi oxuyuruq. İndi isə anamın dediyi sözləri xatırlayıram. Qozbeyi, qəbir düzəndə, ailədə pis mütləq kimsə olur. İndi deyin görüm, kim mənim həyatımı belə dəyişdi? Onun adı nədir? Əgər İsa məni belə dəyişibsə, onda sizlərdən hər birinizi dəyişə bilər. Lakin burada bir şərt var. Həyatını ona etibar etməlisən. Həyatında ona yer ver. O da sənin həyatında hər şey tamam edəcək. Mən də sizinlə birlikdə uşaqlarınıza görə dua etmək istəyirəm. Duada onları İsa'nın yanına gətirmək istəyirəm. Qoy İsa sizin övladlarınıza toxunsun. Onlar Tanrının məhəbbətini duya bilsinlər. Ata-ana həmişə onların yanında olmur. İsa isə həmişə bizim yanımızdadır. Qoy onlar İsa'nın ağuşunu və böyük sevgisini duya bilsinlər. Buna görə dua etmək istəyirsinizmi? Amin. Əgər siz nə vaxtsa uşaqlarınıza ağrı vermişsinizsə, indi duada onlardan üzr istəyin. Uşaqlarla görüşünüzü xeyir dualandırın. Sizə məndən bir məsləhət. Övladlarınıza belə bir sözlər deyə bilərsiniz. Oğlum, ya da qızım, mən bu günləri kilsədə oldum. Orada İsa haqqında danışdım. İsa uşaqlara pis rəftar etdiklərinə görə hisslənmişdi. Mən İsa'dan üzr istədim. İndi isə səndən də üzr istəmək istəyirəm. Oğlum, qızım, məni bağışla. Nə vaxtsa etdiyim bu hərəkətə görə məni bağışla. Bilirsiniz, bu şeyləri etmək çox çətindir. Lakin siz tövbənin səbəbini desəniz, möcüzə baş verəcək. Əhqiqin hansı sözləri bitdiyini bilirsinizmi? Malaki kitabında sonda nə yazılır? Son zamanlar mən İlyas Peyğəmbəri göndərəcəm. O ataların ürəklərini oğullarına, oğulların ürəklərini isə atalarına tərəf döndərəcəm ki, daha mən gəlib ölkəni lənətləyib, məhvətləyib. Biz Azərbaycan şəkillənməsini istəyirik. Qoy ölkənizdə həmişə kiçiklər, böyüklərə hörmət etsin. İsa uşaqları götürüb dedi. Bu uşaqlar kimi olmasanız, səmavi səltənətə daxil ola bilməyəcəksiniz. Ona görə də biz dua edib uşaqlarımıza yaxınlaşmalıyıq. Qoy uşaqlarınız sizin ağuşunuzu duya bilsinlər. Onlara öyrətmədən qabaq, əvvəlcə sizin məhəbbətinizi duysunlar. Onlar telefon və televizora baxaraq yatmasınlar. Ata-ana xeyir duası ilə yatsınlar. Arzuladıqlarınızı duada uşaqlarınıza deyin. То, что вы желаете, ребёнок. Onlar yuxudan çığıraraq, yemək yeməyə çağırmır. İdi kuşa. Onlar ata-ananın sevgisi və öpüşü ilə oyansınlar. Onda onlar heç vaxt zinakarın qucağına düşmək istəməyəcəklər. Çünki onlar atanın məhəbbətinin nə olduğunu bilirlər. İsa onları çox sevir. O istəyir ki, insanlar o məhəbbəti duya bilsinlər. Gəlin, dayağa qalxaraq dua edək. Bəlkə kimsə onun üçün kilsə xidmətçini dua etməsin istəyir. Ya da kimsə sidq ürəkdən iqrar etmək istəyir. Başına gələn vəziyyət onun ürəyində ola bilsin ki, nəsə iz buraxır. Siz qabağa çıxa bilərsiniz. Qoy kilsə xidmətçiləri sizin üçün dua etsinlər. Bir-birinizə etdiyiniz hərəkətlərdə etiraf edin ki, şəfaat atasın.
И с этой Раббин Руху Мэнэнэ гэрэм. Молитесь друг за друга, чтобы исцелить. И что интересно, Иисус сказал, Дух Господень на мне, ибо Он помазал меня. Я насыщенный, я Христос, я помазан для того, чтобы отпустить. Измученных на свободу, пленных, дать освобождение. То сейчас мы совершаться молитву. И знать, что его кровь, пролитая на кресте, очищает соль из мертвых дел от греха. Кровь его светит, очистит. И если ona göre de eğer sen duaya ihtiyacın varsa ileri çık. Vaziyeti anla. Biz de sana göre dua ederek. İsa bize azadlık getirdi. Koy uşakların yüreği sana taraf yönelsin. Koy Azerbaycan ülkesi bizim uşakların sevinci ve gülüşüyle dolsun. Eğer bu şeyler isteyebilirse gelin birlikte dua edin. Он принес свободу, и чтобы сердца твоих детей обратились к тебе и твое сердце, и чтобы земля Азербайджана была наполнена радостью, весельем, и смехом, и радостью наших детей. Хотите этого? Bizim düşüncelerimizi muhakeme edin. На то, что ты явил себя как отец, как любящий отец, и ты доказал свою любовь, отец, отдав сына своего, жертву за грехи наши, за грехи всех людей. Отец, и мы благодарим за силу крови Иисуса Христа, за силу Его имени, за силу Слова Твоего. И мы радуемся, что в это утро Слово Твое, оно проникает до разделения души и духа, составов и мозгов, и судит, помышления. Намерение сердечное, прости нас, когда мы оскорбляли своих детей, прости, когда мы их проклинали, говорили эти слова, которые раздражали, которые унижали, которые приносили боль, Боже. И, Господи, ты видишь тех отцов и матерей, кто сегодня раскаивается. Atanalarına kömey olsunlar. Bunlar kocalarında çatın anlarda valideynlere kömey olsunlar. Koy onlar valideynlerine hürmet etsinler. Yarın biz senin hırdığını şaflarımızın üzerine getirin. Koy onların arkaman kulduğu cinayetler olmasınlar. Koy şaflarımız yakışın insan olsun. Tanrı'nın evlatları olsun. Yakşı işler görsünler. Onların işleri vasıtasıyla da biz yapmayız. Чтобы они не были наркоманами, алкоголиками, бандитами, чтобы наши дети не были преступниками, чтобы наши дети были прекрасными людьми, которые называются дети Божьи. Боже, и делали добрые дела, и через это прославлялось Твое имя. Боже, мы просим, благослови эти ситуации, тех людей, тех братьев, сестер, которые будут встречаться со своими детьми, чтобы попросить у них прощения. Когда они манипулировали, когда они неправильно поступали, когда прикладывали гнев, наказывали, порой не разобравшись, причинили боль. Благослови эти ситуации, да придет исцеление, Şeytan да придет выздоровление. Боже, чтобы İsa, дети простили, и дети могли забыть о том, что было в жизни, и пришло жизнь от дьявола, от сатаны, который пришел украсть, убить и погубить, и разрушить семью. Но ты, Иисус, восстановитель развалин. Ты тот, который поднимает, ты тот, который укрепляет, ты тот, который благословляет детей. Necə sağ-salamat gəldim də, qoyunlar da atanalarının yanına sağ-salamat qayıtsınlar. Sənin müdafiəndə xeyrdoların haqqıda desinlər. Yərə, evlatlarınıza mərhəmət edin. Как я вернулся с почивания, дети возвращались к своим матерям, к отцам, живые. И говорили о твоей защите, охране, о твоем благословении. Боже, помилуй наших детей и благослови наших детей. И мы благодарим тебя, Иисус, за то, что ты сказал, простите, дано будет вам учитель твоя. Я радуюсь за это служение. Боже, за это свидетельство, Боже, за то, что, Господи, сегодня эти руки, они поднимаются к небу. Сегодня наши глаза, наши взоры к Тебе на небо.
Откуда приходит помощь? И ты тот, который дает помощь. И ты тот, который дает благословение. И во свидетельство силы Твоей, я прошу Тебя, прикоснись к тем детям, которые нуждаются в исцелении, нуждаются в освобождении. Прикоснись, Господь, как некогда Ты прикоснулся к сыну вдовы в Наине, и он воскрес из мертвых, как некогда Ты прикоснулся к парализованному, к слепому, Боже, они начали видеть, прикоснись к тем детям, которые нуждаются в исцелении, которые находятся в этом здании, которые находятся на уроке или находятся здесь, прикоснись, Иисус. Ты ко мне прикоснулся всемогущий. Мен орда дедем, бу не эдем иссады. О, тэкче мэнім гинахларымы өзлеріне götürмеді. И доктор Адыль, он сказал, мы тебе не говорили, ты бы гнил, но у тебя все зажило. И я сказал там Симашка, врачам, что это Иисус. Он не только взял грехи мои на крест, но он исцелил меня, он взял болезнь. Я прославил Тебя, Боже. Senin gücün и, Боже, да прославится Твое имя, исцеление больных в этом месте. Чтобы пришло и здоровье, сила Твоя сошла, Господь. Потому что, когда Ты очистил храм, то к Тебе приступили больные, хромые, и Ты исцелил всех. Burada şefa ihtiyacı olan insanlara şefa в этом месте. Яви Свою силу и славу, чтобы была радость в народе. И имя Твое прославлялось. И мы были среди тех, которые ожидают Тебя во спасение. И ждут Тебя. Слава Тебе, что Ты услышал эту нашу молитву. И мы можем находиться в доме молитвы для всех народов. Адын иззетлерсин. Сене шükürler olsun. Сен bizim dualarımızı işit. Алгыш, сене ребенис, алгыш. Аллилуйя, Ребе, шкюрляр. Знаете, эта песня, которую сейчас Володя Великий, Кумахнудан Хоши Гали, когда были в России, когда проходили, нас спросили, Русияда киселеры гезенде бізе дейрділер. Чок-чок. Чок-чок олан махнуны оқуйын. Лайык сен сен. Я Раби, сен лайык сен. Лайык сен сен ұлчалда. Орда бөле сөзлер бар. Сәні чок-чок. Русияда исе онан чок-чок дейрділер.
Biz Rusiyada olan hər bir kilsədə bu mahnı oxuyurduq. Onların sözlərini başa düşməsələr də, lakin onların ürəklərinə necə toxunurdu, biz onu gördük. Mən bu günləri təbliğ etmək istəyirdim. Володя шадет, что мы должны быть ибадет вахту тамлы время бэзи фикирлэры койду. Onları sizinle bölüşmek istəyirəm. Heç vaxt əllərinizi valideynlərinizə qaldırmayın. Bu çox ciddi günahdır. Kəlamda deyir, ata-anana hörmət et. Mən də uşaqlıq vaxtlarında hələ imanlı deyildim. Çox qəddarcasına məni döyürdülər, lənətləyirdilər. Mənə belə sözlər deyirdilər, səndən heç yox adam olmayacaq, sən elə pis adam olacaqsan ki, heç kim səni sevməyəcək. İnsanlar sənə baxıb güləcəklər. Mən Rəbbə gələndən sonra yenə də mənə deyirdilər, mən düşündüm, yarə, əvvəllər mənə yaxşı oğul, mən yaxşı oğul olmamışam, lakin indi mən iman etmişəm. Valideynlərim nə üçün yenə də mənə deyirlər? Həyatıma lənəti bəyan edirlər. Sonra kəlamı oxuyanda gördüm ki, orada belə sözlər yazılır. Sizi lənətləyənlər xeyir olandır. Mən duada onları xeyir dolandırmağa başladım. Mənim həyatımda bu lənət uzun müddət oldu. Onlar 18 il demək olar ki, məni lənətlədilər. Mən isə hər gün onlar üçün dua edib onları xeyir dolandırdım. Və atamın halı günlərin birində pisləşmişdi. Axır 10 günü yataqda uzanan qaldı. Mən onu çiğnimdə tualetə aparırdım, onu kimi izdirirdim. O da ağlayırdı. Ona xidmət edirdim. Atam mənə dedi, oğlum mənə bağışla. O mənə bağışla deyəndə ürəyində nəsə başlayırdı. Mən dedim, ata, sən mənə bağışla. Mən sənin istədiyini yerinə yetirmədim. Я не дал тебе сделать то, что твое сердце было. Мне Иисус, моя жизнь, моя жизнь. И мы с ним говорили, это последние 10 дней, которые я с отцом провел последние 10 дней в жизни. Это были самые счастливые, самые лучшие, самые благословенные дни мои с отцом. Мы говорили, как будто два друга. Ola bilsin ki, tezliklə bu dünyadan köçərsən. Sən İsa Məsihi qəbul etmək istəyirsənmi? O razılaşdı. Biz dua etdik. Duadan qabaq onun yanına cinlər gəldi. Atam da bərk qorxdu. Mən atama deyirdim, ata qorxma. Mən sənin yanındayım. Rəbb də sənin yanındayım. Mən də ona görə dua edirdim. O elə iman etməmişdi. İman edəndən sonra o İsa Məsih qabulu etdi, daha cinlərin yanına gəlmədi. Cinlər gəlib ona deyirdi, çıx heyvana, gör nə yaxşı təbiət var. O da heyvana çıxırdı. Biz də 5-ci mərtəbədə olurduq. O da özü heyvandan bayraq atmaq istəyirdi. Montes tutup akarırdı. Dedim, ata belə etmə, bu yaxşı şey deyil. İman edəndən sonra cinlər daha onunla rahat etmədilər. Atam dedi, mən Rəbbin səsini eşidirəm. Ata, sən nə eşidirsən? Tanrı mənə dedi, İsa'ya dua et. Ata, İsa'ya dua et. Biz birlikdə İsa'ya dua etdik. Mən müjdən Покорись Иисуса Христа. И вдруг мне Господь сказал, спроси Него, Он искренне принимает тебя или просто машинально? Я говорю, папа, ты можешь Иисуса искренне принимать или просто за мной повторять? Я сейчас хочу принять Иисуса Христа. Рэд мне это, сен атамдан соруш, бах, кору, сид гюрэхтэн сана кабыл эдим, йоқса йоқ. Мен атамдан соруштым, ата, сен Иса Мэсси, сид гюрэхтэн, qəbul etmisənmi? Yoxsa mənim sözlərimi təkrar edirsən? Atam dedi, mən indi ciddi olaraq onu həyatıma qəbul etmək istəyirəm. Biz ikinci dəfə dua etdik. O İsa'nı qəbul etdi. Göyləri sevinclə parıldamağa başladı. Mən üzdən oxuyanda ata dedi, İsa'yı da otağa daxil oldu, mən İsa'nı görürəm. Ata isə səni sevir. Mən başa düşdüm ki, atam yaxınlarda yer üzündə gedəcək. Fevralın üçündə gecə saat 1-də atam dünyasını dəyişdi. Səhər kilsədən bir bacı mənə zəng vuraraq deyir. Azər, mən yuxuda sənin atanı gördüm. Tanrı deyir, o mənim səltənətimdədir. Verdiyim tapşırıqları yerinə yetirir. Mən çox təəccübləndim. Hansı tapşırıqları görəsən yerinə yetirir? Tanrı mənə onu demək.
Gece bir de bu yuxunu görmüştü. Hatta da gece bir de dünyasını değişti. Biz ebediyyatın olduğunu bilirik. İmanlı insanlar Tanrı'nın səltənətində Rəbbin işlerini görmeye devam edirlər. Biz Tanrı'nın işlerini görmeye çağırılmışıq, əziz bacı kardeşlerim. Hayatının sonunda atam beni xeyir dualandırdı. Ölümün yaxın ben atama dedim, ata, sen beni oğlun kimi xeyir dualandıra bilirsin mi? Çünkü sen hiç vaz beni oğlun kimi xeyir dualandırmamışsan. Atam dedi, ben seni xeyir dualandırıram. O senin hayatında her şey düzgün olsun. Ben onun ölümünden qaba ata xeyir dualandırdı. Başa düştüm ki Tanrı'nın sözleri yerine getirdi. Потому что отцы благословляют своих детей. И через прошло некоторое время, и мать ко мне тоже отношение изменила. И когда я благословляю сын мой, езжай с ним. Она не верит, но она говорит, что я за тебя молюсь. Ну, она молится по-своему, но я верю, что... Anam Господь мне тоже радует. О, иманлы değildi. Lakin mənə dua edəcəyini dedi. Öz bildiyi qədər dua edəcək, əlbəttə. Tanrı indi onun üzərində işləyir, mən onun üzərində dəyişməni görürəm. Sizə belə bir sözlər demək istəyirəm. Əgər Rəbbə sadiq olsanız, onun iradəsini yerinə yetirsəniz, valideynlərinizə, övladlarınıza, yaxınlarınıza xidmət etsəniz, dəyişiklikləri görəcəksiniz. Bu elə belə sözlər deyil, reallıqdır. Rəbb heç vaxt aldatmır, heç vaxt gecikmir. O hər şey öz vaxtında idi. Əgər siz yaxınlarınıza görə daha dua etmirsinizsə, mən sizə xahiş edirəm. Əllərinizi qaldıraraq onlara görə dua edin. Tanrı da cavab verəcək. Məsih deyir, mənim yanıma gələnləri qovmaram. İsa deyir, yükləri ağır olanlar mənim yanıma gəlir. Mən sizə təsəlli verərəm. Mən valideynlərimə görə çox dua etdikcə atamın vəziyyəti daha da güzəşirdi. Mən gedim, bu nedir belə, ya Rəb? Mən onun üçün dua etdikcə onun vəziyyəti daha da güzəşirdi. Sonra mən atamın iman etməsindən belə bir yuxu görürəm. Qaranlıq bir məkan görürəm. Hadəsi belə ala qaranlıq bir yerdir. Atam dayanır, mən də ondan tövbə duasını qəbul edirəm. Atam tövbə edir, səni qəbul edir. Tanrı deyir, mən sənin atanı xilas edəcəm. Mən Tanrıdan söz alan kimi sakitləşdim. Atam tövbə edəndə həmin yuxunu hatırlayıram. Həqiqətən ondan tövbə duasını mən götürdüm. Rəbbə şükür. Əgər Tanrı sənə söz deyirsə, o vətdən möhkəm yapır. Dua etmək, davam edirək və sadiq qal. Fiziki aləmdə baş verənlərə əhəmiyyət vermə. Fiziki aləm xülyadır. Ruhani aləm. Qəsəs ruh var. Yaradılış kitabı 1-ci fəsil 1-ci ayədə deyilir. Başlanğıcda Allah göyləri və yeri yaratdı. Yer qurulsuz və boş idi. Dərin sular üzərində qaranlıq var idi. Allahın ruhu suların üzərində dolaşırdı. Allah dedi, qoy işıq olsun, işıq doldu. Yəni yer qurulsuz idi. Tanrı söz dedi. Tanrı söz deyən kimi işıq oldu. Bu sözün əsnasında bütün planı gəlməz alır. Əgər sən vəziyyətində yalnız qaranlıqı görürsən, dəyişikliyi görmürsənsə, doğmalarının xilas olmasına inanmırsan. Uşaqlarımızın və ailəmizin xilası olmasına inanmırsan. Sən belə düşünürsən. Hər şeyi qaranlıqda görürsən. Kəlamda isə deyilir. Qaranlığın üzərində Tanrının ruhu dolaşdır. Sənin vəziyyətində deyilən və həyata keçirilən Tanrının sözləri var. Ora Tanrının nuru gələcək və qaranlığı çəkəcək. Ona görə də gözlərini qüdrətli olan Tanrıya yönəl. O deyir, qoy sənin ailəni işıq olsun. Sənin ürəklərində Tanrının işıq olsun. Ata və övladlar arasında sənin nurun olsun. Qoy bir-birimizin arasında Tanrının nuru olsun. Tanrının nuru olan yerdə həyat var. Şəffaf, bərpa olmaq və azadlıq var. Tanrı möcüzəlidir. O bu şeyləri yerinə yetirə bilər. Əlbəttə ki, biz buna inanmalıyıq. Da budet svet отношений между отцами и детьми. Da budet svet нашим отношений друг с другом. Biz bir-birə məktəbini oxumağa yola düşəndə. Там, где свет, там жизнь. Atam mənə dedi, sizi görüm həmən yerə sağ salamat çatmayasınız.
совершить. Но если мы верим, конечно, и доверяем. Сэр, ту основу гелене Николай кардеш васасиле бере сөз. Знаете, когда мен сизин каршынызда. Мы выезжали отсюда учиться в школе. Я помню, как отец сказал, что Hiç kim buna mani olabilmez. Biz sərhədə gəldik. Sərhəddə bütün qapılar açıldı. Biz çox təəccübləndik. Heç kim bizi saxlamadı. Biz axırıncı məntəqəyə kimi gəldik. Ondan sonra da Dağıstan başlanırdı. Orada Azərbaycanlı əsgər bizi saxlayırdı. Siz ara gedirsiniz. Biz Bibliya məktəbinə oxumağa gedirik. Biz məsihçiyik. Bizim əlimizdə qərar da var. Sənədlərimiz də var. Biz sənədləri çıxardıb ona göstərdik. O da bizim vəsiqəmizə baxdı. Əslində qanuna görə bizim çıxış etməyə, şəhərdən çıxış etməyə ixtiyarımız yox idi. Çünki ölkədə hərbi vəziyyət vardı. Tanrı sanki onun gözlərini bağladı. O bizə getməyə icazə verdi. Biz sərhədi keçdik. Orada Dağıstanlı bir taksi sözü vardı. Taksiyə minib yola düşdük. Bütün yol boyu onu müjdələdim. O deyib, daha bəsdir, məni bezdirdi. Pul verdiyimizə qaxıra kimi bizə apardı. Əlbəttə ki, bir şey deyə bilmədi. Sonra çıxıb getdi. Biz Maxaçqalaya gəlib çatdıq. Atamı həmləmişdi. Tanrı isə bizim yollarımızı açdı. Biz Maxaçqalaya gəldik. Orada birinci qatara minməli idik. Astankinin televiziyasından gəlib çəkiliş edirdilər. Orada qırmızı lenti kəsdilər. Biz də həmin qatara mindik. Orada bütün xidmətlər pulsuz idi. Hər yer tərtəmiz idi. Bizə çox yaxşı, yəni mehriban xidmət edirlər. Sizə yumşaq yastıq lazımdır, yoxsa bəhər. Yorun qalın olsun, yoxsa nazik. Biz də deyirdik, fərqi yoxdur. Maxaçqaladan Rusiyaya gedəndə həmən vaxtı orada terror olmuşdu. Qatarı patlatmışdılar. Nə qədər insan olmuşdur. Mən Moskvaya çatanda şoka düşdüm. Qızlar siqaret çəkirlər. Azərbaycanda belə şeylər qəbul olunmazdı. Mənim üçün qəribə görünür. Baxıb görürəm ki, qız necə oturub siqaret çəkir. Gördüm ki, qız oğlan hələ bir-birlərini tanımırlar. İki dəqiqə ərzində kömək bir tanış da oldular. İndi oturub siqaret də çəkirlər. İçki də içirlər. Mənim üçün bu şeylər çox qəribə idi. Biz Moskvadan Smolensk oxumağa getməliyik. Polislər bizə yaxınlaşıb deyirlər. Ey, qaralar, çantalarınızı götürün polis bölməsinə gəlin. Orada araşdırma aparacaq. Siz kimsiniz belə, hardan gəlmisiniz? Biz deyirik, qulaq asın, biz məsihçiyik. Smolenskə Bibliya məktəbini oxumağa gedirik. Bu da bizim sənədlərimizdir. Onlar da bizə baxıb deyirlər. Bu sizin yeri kərəmdir. Biz siz məsihçiləri yaxşı tanıyırıq. Biz nə qədər etdiksə onları əmin edə bilmədik. Biz Parisə düşdük, indi Moskva Smolensk qatarı yola düşəcək. Bəs biz nə edərik? Mən başladım dua etmək. Yar, sən bizə kömək edək. Axı sən yollarımızı açıq edəcəyini dedi. Sonra da missiyanın sənədlərinə baxdı. Məsihçi missiyası bu insanları oxumağa getməyi dəvət edir. Orada möhür də var. Polis deyir, yəqin möhür saxtadır. Biz imanlıyıq. Mən dedim, yarəb, əgər biz bu qatara minməsə gec-gecəyik, sən bizə kömək ol. Birdən başqa polis deyir. Bir dəqiq gözləyin, baxın. Onların sənədləri saxta deyil. Orijinaldır. Gəl onları bıraxaq. Ayrı bir polis de deyir. Onda siz bize göre dua edin. Biz onlara dua edin. Bakın görür ki Katar yoldu. Tez çantalarınızı Katar atın. Sana şükürler olsun. Camanlık da bize film kimi bakırdı. Biz onlara deyirik, bu film değil, bu bir reallik. Biz Katar'da olan Azerbaycan'da bu mesleği hakkında. 97 yılında. Biz Çeçenistan'dan geçtik. Budremes'te gelip çattık. Bağzal, и когда мы ехали из Баку в Москву, проезжали Баба Юрт, her şey dağılmış, cavan bayırıklar, əllərində tüfək gəzirdilər. İnsanların pulunu əlindən alırdılar. Когда мы наш поезд подъехал к Дурмес, bizim çantalarımızda da məsihçi kitabları var. Bizə deyirlər, yol bələdçisi sizi çağırır.
боевики. Biz onun yanına geldik. Bu da səliqəli qeyd oturmuşdu. Siz kimsiniz? Biz Azərbaycandan gəlmişik. Məsihçiyik. Bibliya məktəbində oxumağa gedirik. İsa'ya iman edirik. Başladıq biraz iman haqqında danışmağa. Birdən o deyir, çamadanlarınızı açın. Dollar, pul, narkotik. Sizdə nə varsa hamısını açıb tökün baxaq. Biz dedik, Tanrının sözlərindən başqa bizdə içində yoxdur. Onlar çox təəccüb etdilər. Bizdə kəlamdan başqa içində yoxdur. Bəs pullarını sən tədir? Bizdə pul yoxdur. Yalnız bilet üçün pul alıb qatara bilmiş. Bizdə nəhək bir insan gəldi. Mən düşündüm, yəqin indi o bizi döyəcək. Yarəb, sona qədər dözməyimizə kömək ol. O bizi şikayət kimi baxdı. Mən dedim, yarəb, qəlblərimizi qaldırır. Mən artıq hazır idim. Tanrının səltənətinə göçməyə dua edirdim. Onlar öz dillərində nəsə dedilər. Sonra həmən adam çıxıb getdi. Mən başa düşdüm ki, okulun olmadığını. Gömrük rəisi dedi, mən bilmirəm kim siz hardan gəlmisiniz. Çantalarınızı görürüm, rədd olun buradan. Bütün qatar boyu qışqırdı. Biz tez çantalarımızı götürüb getdik. Qatar da bizdən soruşdular. Sizə nə qədər pul aldılar? Biz pul verməmişik ki, ola bilməz, sizə elə belə buraxa bilməzlər. Heç kim bu sözlərə inanmadı. Mən demək istəyirəm ki, Rəbb bizi xeyirləndirir. Atam məni lənətlədi. Tanrı isə möcüzəli şəkildə bizi bu çətinliklərdən çıxardı. Mən bilmirəm, siz öz vəziyyətinizdə hansı sözlər almışsınız. Əgər siz söz almışsınızsa, o sözdən bəddir, o sözdə qalır. Tanrı öz sözünü yerinə yetirəndir. Tanrı dedi, işıq olur. Tanrı gördü ki, işıq yaxşıdır. Mən əvvəl elə bilirdim ki, Tanrı işıqı yandırdı. Sonradan işıqın nə qədər yaxşı olduğunu gördü. Biz belə düşünürüz. Tanrı işığının yaxşı olduğunu əvvəlcədən bilir. Lakin o hər şeyi sınaqdan keçirir. İşıq onun planlaşdırdığını həyata keçirir. İşıq Tanrının istədiyi nedir? Ona görə də qaranlığa baxmaq lazımdır. Bu dünya haqsızlıq içindir. Qaranlıq nə qədər çox olsa da, işıq da bir o qədər hər yeri nurlandırır. Haqsızlıq artan yerdə məhəbbət soyulur. Lakin qoy bizdə məhəbbət soyulmasın. Tanrının nuru bizdə daha da çox yansın. Bu Tanrının iradəsidir. Tanrı bizi belə görür. Biz də özümüzü. Belə görürüz. Bu sizin vəziyyətinizdə də Tanrının sözü həmişə xeyir dua olsun. Bu sözdən möhkəm tutun. Gecə gündüz onunla yaşayın. Ona bürünün. Rəbbə deyin, ya Rəbb, sən mənə söz vermişsin. Bu sözün yerinə yetirəcəyinə inanıram. Mən bu sözlə yaşayıram və nəfəs alıram. Amin. Qoy Tanrı xeyirlər versin. Biz indi ayağa qalxaq və dua edək. Rəbb İsa'ya həmd olsun. Sonda Yeşayanın kitabından oxumaq istəyirəm. 55-ci fəsli. 10-11-ci ayəni sizə oxumaq istəyirəm. Yağış və qar necə göylərdən yağır, oraya qayıtmırsan. Ancaq torpağı soyur, yeri məhsuldar edirsən, əkinçiyə toxum, yeyənə çörək verirsən. Ağzımdan çıxan kəlmə də belədir. Boş yerə yanıma qayıtmaz, ancaq istədiyini yerinə yetirər. Onu göndərdiyi iş icra olunsun deyə həyata keçirər.
Eğer Tanrı sizin vaziyetinize dair söz gönderirse, onun sözü boş yere kayıtmaz. Onu gönderdiği iş icra olsun diye hayata geçer. Gelin dua edin. Ya Rabbi, sənə minnətdarım. Sənin sözün diri və hərəkət vericidir. Hər birimizə dair səndə söz var, ya Rabbi. Sən bu sözləri iradən yerinə yetirmişsin deyə verdin. Ya Rabbi, sənə minnətdarım. Sənin bizim vəziyyətimiz üçün göndərdiyin söz boş qayıtmır. Для каждого из нас есть слово, которое ты высвободил, Господи. Ты дал это слово для того, чтобы оно совершило твою волю. И то, что угодно тебе, Господь. Аллилуйя, хвала тебе. Господь, спасибо тебе за твое слово, которое ты изрек. В нашей ситуации она тщетным не возвращается и не возвратится никогда. Но исполнил то, для чего ты послал это слово свое. Господь, помоги каждому из нас жить тем словом, которое ты нам дал, чтобы пребывать в этом слове, Господь, держаться за это слово, ухватиться за это слово, Господь, Рэбе и славить гендерди, имя Твое, невзирая ни на что, ни на кого. Слава Тебе! Пусть будет свет и совершенство Твое слово, аллилуйя. Господь послал Рэб, слово Свое и исцелил написано. Biz sənə minnətdarıq, ya Rəbbi. İsa Məsih ismini sənə şükür və izzət olsun. Прославься же это все. Но благодарим Тебя и превозносим Тебя. Во имя Иисуса Христа. Аминь.